Salam, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir həyət evimiz satışa çıxıb. Evin ümumi görünüşüdür. Bura həyətidir. Bura qarajıdır. Aşağı hissə belə bir vəziyyətdədir. Otaqların sayını artırmaq üçün birinci mərtəbəni təmir edib. Mümkündür. Rigerlərlə belə yığılıb aşağı. Yola çox yaxın məsələdə yerləşir. Evin fasadının rənglənməsi qalır. Bura dəhlizidir. Solda mətbəxdir. Real alıb üçün qiymətli indirim olacaq. Bura yataq otağının biri. Bura ikinci yataq otağı. Maraqlanmaq istəyənlər bizimlə əlaqə saxlasın. Bura sanitar qovşaqdır. Bura üçüncü yataq otağı. Bura qonaq otağıdır. Əgər sizin də eviniz, torpağınız, mülkünüz varsa satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Biz bu işdə sizə yardımçı olarıq. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu günə bu qədər. Təşəkkür edirik.